Xoşbaxt müəllim də demək olar ki, Azərbaycan dövlətinin və Ova Sovet İttifaqının bütün mükafatları var və öz əməyi ilə buna layiq görülüb. İndi bu mükafat təkcə qalmışdı. Bunu da bugün təqdim edəcəyik. Azərbaycanda elə bir adam yoxdur ki, xoşbaxt müəllimi sevməsin, ona hörmət göstərməsin. O, neftçinin rəmzidir, simvoludur. Həm təcrübəli, bilikli, qayğıkeş, əsl Azərbaycan ziyalısıdır, Azərbaycan geoloqudur, Azərbaycan neftçisidir. Biz xoşbaxt müəllimlə fəxr edirik. Gəlin onu alqışlayaq. Onu da bildirmək istəyirəm ki, mən neft şirkətində çalışdığım dövrdə xoşbaxt müəllimlə biz qonşuyduq. İkimizə bir qəbul otağımız var idi və biz demək olar ki, hər gün görüşürdük, söhbətləşirdik və xoşbaxt müəllimin çox gözəl söhbətləri var, gözəl tarixi hadisələri o yadda saxlayır və bugün böyük məmnunluq hissi ilə bu yüksək mükafatı mən xoşbaxt müəllimə təqdim edirəm. Çox sürprizlər görmüşdüm, amma bugünkü mənim üçün də ayrı cür oldu. Çox Heydər Əliyevin cənablarının anadan olan günündə mənə bu hədiyyənin, mükafatın verilməsi bir də onu göstərir ki, doğrudan da mən xoşbaxt adamım. Heydər Əliyev cənabları mənim demək olar ki, həyatımda mənim nə əldə eləmişəmsə bu 67 il neft sənayesində, o bütün Heydər Əliyev cənablarının rəhbərliyi altında mən bunları əldə etmişəm. Heydər Əliyev cənablarının neft sənayesinə olan, indi bircə mənimlə yox, bütün onun neft sənayesinə olan deməli hörməti, neft sənayesinə olan qayğısı, həm birinci dəfə Respublikaya rəhbərliyə eləyən vaxt, həm ikinci dəfə Respublikaya rəhbərliyə eləyən vaxt. Demək olar ki, ikinci dəfə Respublikaya rəhbərliyə eləyəndə Azərbaycan hamımız bilirsiniz də, iqtisadi vəziyyəti elə idi ki, onu tez bir zamanda bunu düzəltmək mümkün deyildi. Ancaq Heydər Əliyev cənabları bildi ki, bunu ancaq Azərbaycanı tez bir zamanda bunun iqtisadi vəziyyətini düzəltmək lazımdırsa, bu neft sənayesidir. O da isə bütün gücünü qoydu neft sənayesinə.